Ukrayna üçün həll edici məqamda göstərilən köməyə görə cənab prezidentə və Azərbaycan xalqına minnətdarlığımı bildirirəm. Bunu Ukrayna prezidenti Volodimir Zelenski 28 may müstəqillik günü münasibəti ilə prezident İlham Əliyevə ünvanladığı təbrik məktubunda qeyd edib. Ukrayna lideri vurğulayıb ki, bugün inkişaf yolu ilə inamla addımlayan Azərbaycan beynəlxalq səviyyədə tanınmış ərazilərini geri qaytarıb və qlobal arenada mövqelərini möhkəmləndirir.